Xarici dəsti türk lər və əqrəbə işmanları idarəsinin sədri Abdullah Ərən Azərbaycanla gəlib. Abdullah Ərən Technofest Azərbaycan festivalında iştirak etmək üçün gəldiyi Bakıdan rəsmi sosial media hesabından paylaşım eləyib. Paylaşımda sahədəyik deyə qeyd edən YTB sədri qurumun hazırladığı stenddə də baş çəkib. Abdullah Ərənin Bakıda bir sıra görüşlər keçiriləcəyi gözlənilir. O, Xaricdəki Türklər və Əqrəbə İcmaları İdarəsi tərəfindən hazırlanan və 2 cilddən ibarət Azərbaycan düşüncə tarixi adlı kitabın təqdimat mərasiminə də qatılacaq. Mayın 27-sində Bakı Dövlət Universitetində təşkil edilən 1-ci Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı çərçivəsində baş tutacaq təqdimat mərasimində həmçinin Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank da iştirak edəcək.